İlk dəfə TikToka necə başladım? Çaş başlamazdım, qara gələydi. Deməli, oturdum evdə, burada video çəkən qızları başladım, kiş-kiş danışıb. Dedim ki, az bunlar necə video çəkirlər, bunlar nə yaxşı icazə verirlər. Kişdilər bunlar, mahnını qoyurlar qabağına, kiş-kiş oxuyurlar, paylaşırlar, kiş-kiş oxuyurlar, paylaşırlar. Sonra nəsə birdən-birə həvəsə gəldim, heç onda hədiyə zadı yox idi. İlk videom məhlədə başladı. Çeynirdim kabloklarımız adımı, məhlənin o başına, məhlənin bu başına. Adi video ilə çəkdim, sonra mahnı ilə yazıb qoyurdum TikToka. Qızlar da o qədər gözlər sözlər yazırdılar, yəni daha da həvəsim artırdı da, yəni. Hələ canımı zad bilmirdim nədir. Sonra başladım yolun o qırağına, bu qırağına keçməyə. Astanovkada, nə bilim, mağazində, orada, burada ancaq videolar, amma tuturdu ya, onu da sizə deyim ki. Hə, mənə dedilər, o, keşfet ki, mən də qoynamağa bilmirəm keşfet nədir, takip nədir. Başım tuxmur. Sonra canlı atmağı öyrəndim. Sonra başladım canlı atmağa. Canlı atmağa sonra qoşu başladılar mənə çox istəməyə. Biraz qaynanamdan danışdım, biraz baldızımdan danışdım, biraz ərdən danışdım, biraz baldızdan danışdım, biraz bəbli oğlanların qızları anlatmağından danışdım, biraz wifi-dan danışdım, biraz oradan, biraz buradan, çaşqadan, zatdan. Hə, helə, gəldim sənətə. Belə bacı. Ay Allah. Əri yoxdur. Nəyə gülürsən ki? Əri olmayana gülürlər. Ərin olub nə qarıbsan, nə pux yiyibsən? Başına tac qoyub, hə? İyili corab yumaqdan başqa, çırıq işdən dikməkdən başqa nə qarmısan az? Axşamlar da xala xətrin qalmasın, əlləyir ya əlləmir. Ərin olub nə pox yemirsən, tac qoyub az başıma. Əri yoxdur. Ay Allah, inşallah Allahım. Gör mənə nə xəbərlər verirlər Allahım. Amin inşallah Allahım. Sən hamilə qal, kaleskan məndən. Söz verirəm, uşağın kaleskası məndən. Az kişi tapdım, qaldı hamiləliyə Allahım. İnşallah o kişi gələr mənə bəbə verər. Qoyum sən. O kişi gələr mənə bəbə verər. Baxa nə var ki, altıva alıb bir dənə maşın qoyursan, özümə qəşən bomba ilə qalq kimi, qız kimi aparırsan, handa bir özüm belə dartan bir oğlan gəlir ayağının altında çimorik olur, alır səni. Ölmürlər elə qızlar üçün müftə. Ancaq müftə gitsinlər. Ala! Mən kişidən danışdım. Mən Alfonso... Qızlar blok atar, oğlan yalvarar. Qız kimi blok atan oğlanı apar tulla. Sən öl! Quran haqqı deyirəm, yalvar ki, bir dənə TikTokçu şeydən çıxart. Bir dənə çıxart mənə blokdan, sevinəcək. Dənə, bu adamı belə yox, bu adamı belə blok atırlar. Davay, qırır! Bahalı pərdə dör, sədərəkdən almışam, 7-cə manat pul vermişəm. 7-cə manat, gözü olanın gözündə qalsın, ağın gətirim. Ləman, haycan, bacın ölsün, inşallah bunun ağından qaynanam üçün alım aparım. Əhd eləmişəm, nə olsun ki, ayrılmışam. Nə olsun, inşallah, buradadırsa, məni eşidirsə, rəhmətullahi, bərəkətullah, inşallah, Allah qoysa, mollum məndən, moizə oxuyanım məndən, yuyanım məndən, qəbir daşım məndən, basturanım məndən, baş daşıva qədər məndən, söz verirəm, əhd eləmişəm, ya Rəbbi, ya Rəsulallah, ya baldızım, ya qaynanam, hansı qabağa düşdü, söz vermişəm, sözümün də üstündə duracam. Onlar mənim üstündədir. Əgər fikir edirsən ki, öləndə necə olacaq, onlar mənim üstündə. Bastırmağındır, aparmağındır, ağlamağındır, qəbir və o... Hamısı mənlikdir. Yəni, biləsən, mən nə olsun ki, ayrılmışam, yenə də mən öz gəlinliyimi qoruyacam, səni özüm yuduzdurub, özüm bastırdırıb, özüm də moizəvi oxuyub, çıxıb gedəcəm. Hansı ətil bunun? Gəl, bura görəm. Nə istəyirsən, iPhone? Hə. Mənim iPhone da abası edirsən sən. Yaxşı, telefon alıb verərəm sənə. Yaxşı. İndi haradan çıxardım, işidir ki bu. Allah yolunda bir iPhone 14, iPhone 12-ni versin buna. iPhone 12 istəyirsən. Biz yaşamırsın. Gördünüz? Pox qoydun ritualımın içinə, sən buraya. Qızlar, siz götürün qırmızı sapı edin. Bundan eləyən çıxmayacaq. Qırmızı sapı götür qolun boyda. Qatdalay, iki qat. Oğlanlar, siz də edə bilərsiniz. Deyirsən ki, kimi sevirsən, küsümüsən, barışmaq istəyirsən, qürurun əl vermir. Üçüncü şəxslər araya girib, onun üçündür. Gedib qeyri-qanuni kimisə üzvə sevgili eləmək üçün deyir. Deyirsən ki, filan kəs məndən küsüb, məndən ayrılıb, mənə qayıtsın, məni sevsin, məni istəsin. Üçüncü şəxs aradan çıxsın,
Deyirsən düyünlüyürsən, deyirsən düyünlüyürsən, deyirsən düyün. 40 söz 40 düyün, 40 söz 40 düyün. Yumurra atdı omavın bir küzü. Hara getdi bu xəstə? Atdı omavın bir küncünə. Əgər səni sevirsə qayıdacaq, narahatı. Gördün ayrılırsan təzdən elə. Gördün ayrılırsan təzdən elə. Yetim sara getdi. Nəfəsdən gözəlsən, vallahi. Kim yazıb? Bax, kim yazıb onu? Baxın. Qız yazar onu. Nə olub ey mənə? Sən mənə hər dəfə belə. Yo, nəfəsdən deyir ki, hər kəs özünə görə gözəldir. İndi nə onun haqqına girməyə, nə sənin. Ümumiyyətlə, qul haqqına girməyə dinimizdə buyurulur ki, ən böyük günahlardan biridir. Əgər bir insan digər bir insan haqqına girirsə, onun yeri cəhənnəmdir. Ona görə insan haqqına girmək olmaz. Ekran vur aşağı. Sözümün axırı axır o məndən gözəldir. Yox, yox, tövbə, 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 tövbə. Nə isə, nə isə. Ümumiyyətlə dinimizdə belə şeylər çox baxılır. Hə, də yaxşı başa düşdüm mən, çox gözəl başa düşdüm. Ekran vur aşağı. Nəfəs yığdır, harası əməliyyatda onun? Mən onun əməliyyat olan yerini görməmişəm. Harası, harası yığılır? Bir dənə denən, parmaq axtala məbdənə. Mən nə bilim? Nəsrün dıxmış. Bir maça xəş ad günün oldu. Allahın bir Allahın bir sənə bir şamı göndərmədilər. Allah onları o dünyada susuzdur. Sən diyorsan. Yadlar gəldi sənə, hədiyyələr verdi, pullar verdi. Peti Aton oturdu orada. Heç elə bir onun uşağın ad gündür, qonşu uşağın ad gündür. Aya. Hələ buna baxın siz. Aya. Nə gözəl Səmaz. Qoy görsünlər, yansınlar. Anası necə geyindirir. Patlasınlar. Onun bunun paltarını geyindirirlər. Uşaqlarına. Yansınlar. 60-70 manat qiyməti var bu paltarın. Partlayın. Nə oldu bə deyir dizləman tək uşağa baxa bilməz. Ülün elə qəşəkdə baxıram. Gel. Neçəyə çıxırsan? M. Qambarov. Vay, pa, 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 bunun profi şəklinə bax. Dayan, dayan, dayan. Təzə kişi icad olunub Bakıda. Vəliyeva Ləman 41-41 səhifəsindən saat 22:38 radələrində Qambarov adlı bir qandon Ləman tərəfindən sürünmüş, haftağa lüləyinə çevrilmiş və saatın altına dəvət olunur ki, anasını bacısını kim ata çıxartdığına görə Unitazdan papaq verilir ona. Qambarov, qaşqaldaq, lişni sənin var yoxuvu, çin-çan-çan-ha-ha-ha-ha-ha-ha-ha-ha. Başa üstünə dümsük, bunun bədəninə bax, danışığına bax. Baxan da deyər, oğlandı, boyu buxanı var, zato içində bir kişilik yoxdur. Kis sənin başıva, yeri soxum səni. Güdüm var, amma üçün şeyin yoxdur. İşləmirsən. Qazilov gedə. Gör, bu çişirtdə gəldi, indi mənə söz dedi. Boyu bir yerə soxum. Şiş evindəkini söydürdü, o şişidir, ona şişidir. Boyu bir yerə soxum. Gör, sən 4200 nəfərdən, bəlkə 1300 nəfər gördü sən yazdığı. Amma mənim səni sulamağımı 4200 nəfər gördü. Öl də, baba gəl özün burada şıxı bir gələcəyinə bas. Sən Allah gəl az. Boyu bir yerə soxum sənin, şişi boyu bu. Dümsük. Öl də evindəkini söz dedirdir. Öl də boyu bak, var, boyu bir yerə soxum. Sən yer elədi. O qədər alponsluq eləyib qızdan pul alıb ki, o qədər qıza alacam, alacam deyib almayıb ki, ya da kafedə oturum axtı bir qızı pisibalı arıma deyib, sözüm buna təsir elədi. Sən yaxşı oğlansan. Ona görə mən barmağımı belə kəs, qanımı damcıla çıxan deyil də qanım. Qanım belə damcı durur. Tup duru qalır belə göydə. Pampers taxmır. Qanım azdır. Sizdə pampers taxır. Pampers gecə yatanda taxırlar. Dədən almır pampers dərə. Yaxmışam, gəl tax. Yoxdur pampers. Gel buradan. Taxıya oyna. Setim donur, əlim etdi. Məndə VPN zəifdir deyək. Misafirə qoşan kimi donur. Mən deməli o vaxtı bir oğlan sevirdim. 3 ildir danışdım. 3 il qızlar Gürcüstanlı idi.
Sən demə bu evli olub ayrılmış, 2 ildən sonra mən lox bilmişəm. Bu da məndən əl çəkmirdi, qımış işini yapışmışdı. Neydi, axır bızqır denən. Bu bir dənə mən bununla danışırdım. Ancaq telefonun nömrəsini bu bilirdi, anam bilirdi. Heç kəsdən danışmağa qoymurdu. Qısqanırdı, göçüşün oğlu çevirdi mən. Neyse, mən də orada var idi 17-18 yaşım. Sonra ayrıldım, üstündən bir il keçdi. Bir oğlanla danışdım, Naxçıvanlı. Bir il bizim münasibətimiz oldu. Sonra dedilər ki, biz yad alırıq. Biz qohum alırıq, yad qız almırıq. Neyse, onunla davasız, şavasız yollarımızı ayırdıq. Mən bir il depresiyalara girdim. Gişkül mənim başım. Neyse, sonra bir dənə oğlanla tanış oldum. Üstündən bir 7-8 ay, bir 9 ay, bir yox, estağfurullah. Bir il yarım keçdi, bir oğlanla tanış oldum. Bu da dərman yerində işləyirdi. Bunu sağdım nəyi var? Dedim, az mən sevdim. Pul xərclətdirmədim. Bütün günü bunun dərdini çəkdim, mənim qədrimi bilmədi. Gəl bir belə eləyim, görün bu mənə qayıracaq. Keçən bundan bir 4 ay danışdım. 4 ay buna bir 4000-ə yaxın pul xərclətdirdim. Var yoxuna nəhlət. Keçən telefon aldırdım bacı, adına da özünə. Qəşəb buna hər şəhərə çıxanda paltar aldırdı.